Yap, yavaş gel. Mən düşəcəm. Hələ düşəcəm. Bura bax Mələk. Mələk bura bax. Baxıram da. Gözü bərəm, gəl. Qalxın ayağa da da. Qalxsan qalx. Mələk bura bax. Mələk sən də qalx Mələk. Qalx da qalx, nə qoyulur, nə var ki? Tut, buradan kalk. Sen de kalk, buradan. Ben kalkmamıştım. Ay, yok, ben kalkmayacağım. Öyle kalkmış gibi ya. Ha, ha, hızlı ya. Böyle, buraya bak, böyle. Ha, ha, hızlı. Ha, hızlı gelin, hızlı gelin, hızlı gelin. Ha, hızlı gelin, hızlı gelin. Ha, hızlı gelin, hızlı gelin. Ha, hızlı gelin, hızlı gelin. Çox şimdi var, qablar gəlir, ev təmizləyəcək, oruç tutacaq, namaz qılacaq. Bura bax, da görürüm. Namaz qılacaq, dedim, aklıma gəldi, namaz qılacaq, nərim. Bura, bura bax, da bura, gölə. Mələk, dur ayağa, mələk. Vay, yıxıldı da. Yəni, yine ona durmək, ölmək istəmir. Vay, vay, vay. Leytan başladı. Ay, dədə özü gələcəksin, gəl, tamam, ziyan patlıqa. Yandırın. Vay. Evet, 2 dakika geç geri, 3 dakika geç kaldı. Ay Allah! Heh, buna bak ha! 3 dakika geç saniye! Evet, 3 dakika geç kaldı. 3 dakika geç saniye! He, öyle. Konuşalım. Ya da bas, ne olur ya? Bas, canlı tutu özü canlı ha! Canlı tutu! Güle, buna bak, da güle. Böyle bakın Güler. Ben boşuyordum. Böyle sen de böyle bak. Bakma.